ərcəsinin xəbərdar olduğu səfirlikdəki son hadisələri və ölkəmizdə olan medianın təqdimatını təqib edərkən dəfələrlə bir ata sözümüz yadıma düşdü. Oğru elə bağırdı ki, doğrunun bağrı yarıldı. Həqiqətən İlham Əliyev və onun ikiayaqlı nökərləri son hadisəni elə hikayə ilə və həyəsizliklə çatdırırlar ki, o qurunun bağırması təşbihi reallıqda öz əksini tapır. İnsan nə qədər həyasız olarmış. İnsan necə ikiüzlü və abırsız olarmış. Öz gözündəki tiri görmədən başqasının gözündə tük axtaran adamlar varmış. İlahi, atalarımız necə dəqiiq sözlər işlədirmiş. Səfirlik kişini qadınından ayırır. Məhkəmə ilə ayrılmamış və boşanmamış bir qadını himayə edib ərindən qoparır. Balalarından uzaqlaşdırır. Əliyev hökuməti Bu qadınınla bir zədana müsahibə belə almır, lakin elə həyasızlıqədər eş başı vən salır ki, təhlil gücü olmayan sadə cəmaat bu oğru Əliyevləri az qalır doğru hesab etsin. İran tərəfi həm qatil kişini, həm də onun məsum və məzdum balalarını danışdırı video müsahibə alır. Lakin Əliyevlərin əlində olan Azərbaycanlı xanımdan bir xəbər çıxmış. Ay Heydər oğlu Əliyevin xanımı Son illərdə yaman qudurub heyasızlaşmısan. Putinın icazəsi ilə ikinci Qarabağ müharibəsində ordumuz nisbi qələbə əlditdikdən sonra özünü yaman kişiyə hesab edirsən. Balaca qudurğan və dəcəll uşaqlar kimi özünü bu divardan o divara vurursan. AzTV kimi səviyyəsiz dövlət kanalında ümmətin və dünya şeyyələrinin əziz bildiyi, özünə rəhbər hesab etdiyi və gözünün nuru kimi sevdiği pak insana təhqir etdirirsən. Putinə son dərəcə ehtiram, dərin hörmətlə və 2.50 görüşdüyü Ayetullah Xamenei hözrətlərinə qarşı öz kanallarında təhqirə vadar edirsiniz. Bu şey gitdi ki, sənin atan əhali ilə bircə Naxçıvanda bir tükə çörəyə möhtac ikən sizin əlinizdən tutmuşdu. Mən Oradan birisi var. də əslən Naxçıvanda doğulmuşam. Çox gözəl xatırlıram ki, Naxçıvanın ən ağır zamanlarında Naxçıvan İran hesabına yaşadı. Məsələn, Azərbaycanın özü İran hesabına həyil duruş gətirdi. PD Şəfirdədi. Bu gün Naxçıvan Muxtar Respublikasından danışacaq. Daha doğrusu Naxçıvan Muxtar Respublikasının blokada alınmasının e, tarixini araşdıracaq. Ona görə də mən əvvəlcə qonaqlarımı sizə təqdim edirəm. Elə İbrahimov. Mənim şahidəm, dünyamın dedi. Biz axşam çağı gözləyirdik ki, Naxçıvanda vağzalda e, çörək zavoduna İrandan çörək gələcək, camaat kesin çörək alsın. Heydər Əliyev İranla əlaqələri bərpərləndən sonra Naxçıvanın 350 min əhalisi o vaxtları, demək İranın bizə göndərdiyi, demək yardımlarla naqsan yaşadı. Baş Azərbaycanlı idi. Atanın öz kabinetində işıqsız bir otaqda müsahibə verdiyini və bu kadrların arxivdə mövcud olduğunu unutduğumuzu zənn edirsən. Bu isə yettiçi İmişli və Salatlıda minlərlə məcburi köçkün vətəndaşımıza hər ay yardımlar etmişdi. Ölkə boyuca ən qədər ehtiyaclı insanımızın çətinliklərini həll etmiş Evlənməyə isteyənçə səppələrimizin zəhizlərini almış və maddi ehtiyaclarını qarşılamışdı. Ay İlham, futina bilcənmə artıq söz deyə bilmədiyin halda əziz seyidimizə dil uzadırsan, Ayxabis, Ayçura itirəndən sonra sən kimi öz qarşını almsan. Sən kimi öz qarşını almsan, ay qorxacaq. Cah Pakistana yaltaqlı gedirsən, Cah Ərdoğana arxalanırsan. Bu yaxda NATO ölkəyə gətirmək üçün əldən ayaqdan gedirsən. Sən necə yaltaq birisən? Son 1 bir ildə nə qədər dindarı həbsə və təcridxanaya salmısan? Yüzlərlə əli duada olan insanın fədduoasını almısan və elə bilirsən ki bunun cavabı olmayacaq. Sənin bu DTX rəisi qoyduğun nökərin Əli Nağiyev çimə gəldi, narkotik ittihamı irəli sürərək məhkəsə göndərir. Heç bir ağıl insan bu böhtanlara zətnin inanmır və sənə nifrəti çox alır. Getgedə sonunu yaxınlaşdırırsan, ay İlham, ay şərəfsiz, ay qeyrətsiz və qumarbaz naçi. Vəqqəti qüdrətinin son günlərini yaşayırsan, tarixə bir şərəfsiz kimi düşəcəksən. Mirzəfər Bağurovun ağibəti kimi sonluq görəcəksən və nə o qardaşın Ərdoğan, nə də Pakistan Sənin köməyinə gəlməyəcək